Alo. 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 Hər vaxtınız xeyir olsun xanım. Salam əleyküm Zar müəllim. Zar müəllim, mən sizin verilişə hər zaman baxıram. Orada xanım oturmuş deyə incənə dedi qızı haqqında. Ha, ha, ha. Bazar günü mən onu Əzi metrosunda 7 BM mindim oturdum. Sonra o xanım avtobus biraz gözləyir də. Gəldi o xanım da oturdu sol tərəfində mənim. Saçı başı necə idi? Bazar günü saat hardasa saat 6 olardı. 7'ye 5-10 dakika. Saçı zaten necə idi? Saçı, görkəmi nə tər idi? Saçı kəsiydi belə Zahar müəllim. Elə bir ki saçına rəng qoyulmuşdu. Özü də əynində sportiv nişan var idi. Ayağında da rezin damaşnik idi. Nazik bir kofta giymişdi. Üstündən də bir dənə sportiv elə bir koftası idi. Yəni ki həmən eyni o xanımı gördüm mən o qadını. Özünü necə aparırdı? Özünü necə aparırdı? Harda düşdü? İndi qoy deyim də, gəldi, oturdu, amma elə bir ki belə, necə deyim, yuxusuz kimi, elə bir ki, bax, beləncənə, eyni bu xanım, bax, mən indi özüm televizora baxıram, pastayına baxıram mən bura sizə də, sizə. Eyni bu xanım idi, çünki saçı yumuru belə kəsik, saçı rənglənmiş idi, özü də, bilirsiniz necə, elə bir belə, necə deyim, oturmuşdu, gəldi, orada istədi düşə, biraz yuxuya getdi elə bu avtobusda. Son elə bir ailə baxdı ki, düşmək istədi, durdu ayağa, düşmək istəyəndə təzdən oturdu. Düşmədi. Mən gəldim sonra 3-cü mikroayrın tərəfə gəlir axı 7B. Aha, mən bilmirəm, hə. Hə, 7B gəlir 3-cü mikroayrın tərəfə. Gəldim, mən orada absinovqada düşəndə o xanım 7B ilə getdi. Da bilmirəm harada düşdü, necə oldu, hara getdi. Bax, həmən bilmirəm, bu xanımın qızı idi. Kopyası deyir, anasını oxuyurdu özdə. Mən gördüm şəxsən o qadını, oturmuşdu, amma o istədi bir dəfə durdu ki, düşsün absinovqada. 3 dedi, yoxsa 2-ci mikroayrın? Necə? 3-cü mikrorayon yoxsa 2-ci mikrorayon? Bəli, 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 3-cü mikrorayon. 3-cü mikrorayon bilirəm, orada. Mən düşdüm, sonra bu getdi, da düşmədi avtobuzdan. Əlində də bir kepkası var idi, içində də pasaltarı var idi, özünün idi də, yəqin ki, saxlayıb əlində. Bəlkə kimsə veribdi? Mən tam onu görmədim. Zahar müəllim, heç vaxt. Emin, mən bu qadını gördüm, kopya edir, bu anasının özüdür. Saçı kəsik. Onun ayağındakı damaşnik nə rəng idi? Rezin kişi şəptir. Kişi şəptir, nə deyir? Bəlkə kimsə bunu görüb paltar veribdi, özü ilə daşıyır. Zahar müəllim, ayğında damaşnik, rezin çorab yox idi, ayğında damaşnik var idi. Kişi şəpti idi, yoxsa qadın şəpti? Kişi deyəndə ki, bu göy rəng rezin belə damaşnik var oldu, bax, beləncinə bir əhqə damaşnik idi, bəli. Onda 3-cü mikrofon, siz nə vaxt görmüsünüz? Siz nə vaxt görmüsünüz? Bazar günü saat 6-da. Bazar günü saat 6-da. Tamam, təşəkkür. Təşəkkür edirik, təşəkkür. Dayandırın zəngi. Tez gətirin bura, gətirin bura telefonu. Ay Allah, bu milçək burada nə gəlir? Gəl bura. Gəlin kürsüyə. Uşaqlar, bu studiyaya yekə bir dənə mirçək gelibdir. Kim gətirib onun üstündə? Alo. Alo. Bir dənə bax gör, bu sənin qızındır. Budur. Haradadır bu? Haradadır bu? Şu qızın tapıldı, polislədir. Gəl! Bağrınıza basın! Bağrınıza basın!